Tarif Şurasının 13 yanvar 2022-ci il tarixdə keçirilən növbəti iclasında aidiyyatı qurumların müraciətlərinə baxılıb və müvafiq qərarlar qəbul edilib. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi Şuraya müraciət edərək Universal Poçt Rabitəsi xidmətləri üzrə mövcud tariflərin 2011-ci ilin yanvar ayında təsdiq edildiyini, tariflərin təsdiqindən ötən müddət ərzində Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyətinin ümumi istismar xərclərinin, o cümlədən poçtun daşıma xərclərinin, yanacağın qiymətinin beynəlxalq daşımalarda valyuta ilə ödənilən xərclərin artması nəticəsində xidmətlərin maya dəyərinin yüksəldildiyini və fəaliyyətin iqtisadi baxımdan səmərəsiz olduğunu bildirib. Müraciətdə həmçinin qeyd olunur ki, Universal Poçt Rabitəsi xidmətləri üzrə yaranan zərərin bağlanması, göndərişlərin çəki və formatının Ümumdünya Poçt İttifaqının tələblərinə uyğunlaşdırılması, xidmət səviyyəsinin yüksəldilməsi üçün tariflərin artırılmasına zərurət yaranıb. Təklif olunan tariflər digər poçt operatorlarının tarifi ilə müqayisədə aşağı olmaqla yanaşı xidmətlə bağlı xərcləri qarşılayacaq. İclasda Universal Poçt Rabitəsi xidmətləri üzrə təkliflər məqsədə uyğun hesab edilib və müvafiq qərar qəbul olunub. Bundan əlavə, Ekologiya və Təbii Sərvətlər Nazirliyi müraciətində təhlükəli tibbi tullantıların yerləşdirilməsi və zədərsizləşdirilməsi xidməti üzrə son tarif tənzimlənmələrinin 1 avqust 2014-cü ildə həyata keçirildiyini, mövcud tarifin xərcləri ödəmədiyi və potensial sahibkarların bu sahəyə investisiya yatırmasına və keyfiyyətli xidmətin göstərilməsinə çətinliklər yaratdığını qeyd edir. Bu sahədə effektiv idarə etmənin təmin olunması üçün Tarif Şurasının qərarı ilə tibbi tullantılar üzrə tarifdə digər təhlükəli tullantılar üzrə tarifə uyğunlaşdırılacaq. Tarif dəyişikliyi nəticəsində subyektlərin dövlət büdcəsindən asılılığı azalacaq. Büdcədə sərbəstləşən vəsait ölkədə həyata keçirilən sistemli və davamlı xarakter daşıyan sosial yönümlü tədbirlərə yönəldiləcək. Həmçinin Tarif Şurasının iclasında yeni dövlət qeydiyyatına alınan 168 dərman vəsaitinin qiyməti də təsdiq edilib. Qeyd edək ki, ticarət adı, farmasevtik forması, təsir edici maddəsinin adı, dozası, ticarət qablaşdırılması, qablaşdırma miqdarı, istehsal ölkəsi nəzərə alınmaqla indiyə dək topdan və pərakəndə satış qiymətləri və qüvvəyə minmə tarixi təsdiq olunan 13032 dərman vasitəsinin tam siyahısı Tarif Şurasının rəsmi internet saytında dərman vasitələri bölməsində yerləşdirilib. Qərarlar 17 yanvar 2022-ci il tarixdən qüvvəyə minir.